Fəaliyyət dövrünə razı idiniz? Bəli. Onun dövründə rüşvət qalmaqalı eşitmişsiniz heç? Eşitmişəm, ancaq yəni görməmişəm. Adam vurulmağına xəbəriniz var? Var. Necə təsirat bağışladı sizə bu? Yaxşı təsirat bağışlamadı əlbəttə ki. Rüşvət var idi? Xeyr. Xeyr. Yəni biz universitetin işçiləriyik və ondan razıydıq. Bəli. İndicə xəbərimiz oldu. Hətta dərsləri də ortada qoyub çıxmalı olduq. Çünki doğrudan da çox şoka salan bir xəbərdir. Hayıf ki, universitetin 100 illiyini görmədi belə deyək. Çünki məncə olmasaydı heç 100 ilinə qədər gəlib çatmazdı Bakı Dövlət. Fəaliyyətindən razı idiniz? Onda fəaliyyətinə... rüşvət vardı. Yox. Mən jurnalistika fakültəsində oxuyaraq deyə bilərəm ki, bizdə rüşvətdən əsər əlaməti yox idi. Yox. Fəaliyyətlər... Amma çəkilmək istəmirəm. Fəaliyyətinə razı idiniz? Çəkilmək istədiyimi dedim. Razı idik, çox yaxşı idi. Onun dövründə rüşvət... Görməmişəm. Görməmişəm, eşitməmişəm yəni. Sizdə nəyə görə vəzifədən vuruldu? Mənə gəlir ki, vəzifəsini qaldıracaqlar, ona görə artıq azad edibdir vəzifədən. Açmanı bilirsiniz. Mən burada işləmirəm. Su nə olsun ki? Var? Var, hə, amma ki, başqa məlumatım yoxdur. Var. Fəaliyyətindən razı idiniz? Xəbərim yoxdur. Niyə gülürsünüz? Nəyə gülürsünüz? Yaxşı insan idi o. Bərva. Fəaliyyət dövrünə razı idiniz? Təbii ki, bərva. Mətbuatla bağlı. Mətbuatdan soruşun. Xəbəriniz var? Yoxdur. Yox. Var, bəli. Fəaliyyət dövrünə razı idiniz? Bəli, mən razı idim şəxsən. Onun dövründə rüşvət qalmaqalını eşitmişsiniz? Yox, eşitməmişəm. Bəli, xəbərimiz var. Fəaliyyət dövrünə razı idiniz? Bəli. Fəaliyyəti dövrünə razı idiniz? Bəli. Onun dövründə rüşvət qalmaqalı eşitmişsiniz? Xeyr. Onun dövründə rüşvət qalmaqalı eşitmişsiniz? Xeyr. Xəbərim var, bayaq Qafqaz İnfo-dan bildiriş gəldi, baxdım. Əvvəl elə bildim düz xəbər olmaz, çünki uzun müddətdir ki, yerində idi. Amma sonradan oxudum biz Havadazdan ki, müəyyən bir problemlərə görə çıxarılıb. Bax, yox. Xeyrə də bugün xəbərim oldu. Xəbəriniz var? Sevindim, yox. İntəzə xəbərim olur. Fəaliyyət dövrünə razı idiniz? Mən razı. Fəaliyyət dövrünə razı idiniz? Xeyr.